Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mursalin ve la akibetu lil muttaqin ve la udvana ila la zalimin. Rabbi şrah li sadri ve yessir li emri ve ehlul ugdeten min lisani yefkahu kavli ama ba'd. Mühterem Müslümanlar, ilk öncesi selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ama sonra bir kardeşimiz sual verir ki, bəs adi qalın coraba məhz çəkmək olarmı, ya da xuf dəri corab olmalıdır? Adi corablara, istər qalın olsun və ya istər nazik olsun, onlara məhz çəkmək olar. Lakin hansı coraplara məhz çəkmək olmaz? Çox nazik olan, çox nazik hansı ki, şəffaf olar və ya məhz çəkildiyi zaman onun suyu corabdan dəriyə keçə bilmə ehtimalı olar və s. Yəni, bəllidir çox nazik deyəndə, xüsusən qadınlar o cür coraplardan istifadə edirlər, nazik coraplardan, ki kişilərdə bu demək olar ki, ya olmur, ya da olsa da nadir hallarda ola bilər. Misal üçün, yay aylarında bəllidir ki, bizim corab dediyimiz corabların fərqli-fərqli növləri var. Bəzi növləri, misal üçün, xas olaraq qış üçün hazırlanan qalın, İki qat olan coraplar var. Həmçinin var nəzik olan coraplar, hansı ki, xas olaraq yay üçün istehsal edilir və ya tikilir ki, o da yəni ayaqlar tərəməsin və s. Yəni bu məqsəd üçün. Ona görə də yəni yekun, xülasə, söz bundan ibarətdir ki, corabların üzərinə məhz etmək olar. İstər qalın olsun, istər nəzik olsun. Və bu məsələdə sahabələr icma ediblər. Sahabələr icma ediblər ki, corabların üzərində məhs etmək olar. Və sahabələr corablarda nəzik və ya qalın olan hər hansı bir ayrım, fərqləndirmə aparmamışlar və ya deməmişlər. İcma eləmələrinə rəğmən, heç bir sahabədən belə bir rəy, belə bir söz, belə bir qöl gəlməyib ki, desin ki, nəzik coraplara, yəni qalınlara etmək olar, ya nəziklərə etmək olmaz. Bax, belə bir söz gəlməyib. Bu da nəyi ifadə edir? Onu ifadə edir ki, bu, əgər məşru olsaydı, elə məşruiyyəti ifadə eləsəydi, təbii ki, sahabələr bunu deyərdilər. Çünki sahabələr Allah Rəsulü sallallahu aleyhi ve sellemdən götürdükləri elmi Peyğəmbər sallallahu yəni ümmətə çatdırıblar, bəyan ediblər. O qədər. Ona görə də lakin sonrakı nəsillər, artıq tabiinlərdən gələn müəyyən şəxslər, yəni bəzi şəxslər belə deyək, və ya məhzəbə tabi olanlar və ya məhzəbin imamları və s. Onlar bəli, şərt qoymuşlar ki, hətta corab qalın olmalıdır və ya bəziləri dəridən olduğunu şərt qoymuşlar, bəziləri yundan olduğunu şərt qoymuşlar və s. Lakin yenə də bəzi hətta imamlardan, misal üçün İmam Əhməddən gəlir ki, əgər gəzilən zaman, yəni hərəkət edilən zaman, addım atılan zaman, əgər bir corab ayaqda durursa, açılmırsa, yəni ayaqda açılma ehtimalı olmursa, onun üzərində məhz etmək olar. Yəni ki, bu, bəzi başqa imamlardan da bu rəy gəlir. Ona görə də müxtəsər, yəni bunu demək istəyirəm ki, İslam şəriəti həm corabların, həm xüflərin
həm də ayaqqabıların üzərindən məhs etməyi caiz görüb və ya rüxsət verib, belə demək mümkünsə. Ona görə də bunların üzərinə məhs etmək icazəlidir. Müxtəsər bu qədər. Allah bilir. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.